Yeni tikilən Böyükçör yarım stansiyasının gərginliyi 220-110-10 kV, gücü isə 750 MV amperdir. Müasir idarə etmə sistemi ilə təchiz edilən mərkəzi idarə etmə otağında idarə etmənin təkmilləşdirilməsi, yarım stansiyanın iş rejiminə real zaman rejimində nəzarət olunması və göstəricilərin Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin SCADA sisteminə ötürülməsi məqsədi ilə mikro SCADA sistemi quraşdırılır. Bu yarım stansiya paytaxtın Sabunçu, Binəqədi, Nərimanov və Nizami rayonlarında yerləşən bir sıra mövcud və tikilməsi planlaşdırılan iri infrastruktur obyektlərinin, iqtisadi, sənaye, sosial müəssislərində əhalinin dayanıqlı elektrik təchizatını təmin etmək baxımından böyük rol oynayacaq. Burada GIS tipli qapalı paylayıcı qurğular quraşdırılıb. Onlar açıq paylayıcı qurğulardan 2 dəfə uzun ömürlüyü ilə seçilir. Bundan başqa müasir GIS tipli qurğuların quraşdırılması ilə yarımstansiyanın istismar xərclərinin azaldılmasına, təhlükəsizliyə və avadanlıqların ətraf mühitin zərərli təsirindən qorunmasına nail olunub. Belə qurğular həm də yarımstansiya ərazisində daha az yer tutur. Bu infrastruktur Abşeron enerji qovşağını qidalandıran 220 kV-luq xətlərin və yarım stansiyaların yüklənməsini aradan qaldıracaq. Xətlərdəki itkiləri azaldacaq, enerji qovşağın sxem etibarlılığı və yük götürmə qabiliyyətini artıracaq. Bu yarım stansiya eyni zamanda mövcud 110 kV-luq yarım stansiyaların qidalanma sxemlərini təkmilləşdirəcək. Tikilməsi nəzərdə tutulan yeni 110 kV-luq yarım stansiyaların enerji sisteminə qoşulması məsələlərini həll edəcək. Yeni yarım stansiya qurularkən perspektiv sosial-iqtisadi inkişaf əhalinin artan tempi ilə nəzərə alınıb. Yaxın vaxtlara qədər Bakı şəhərinin mərkəz hissəsinin şimal zonasında elektrik enerji təchizatı Xırdalan yarım stansiyasından çıxan xətlər və 8 yarım stansiya vasitəsilə həyata keçirilirdi ki, bu da şəhər tələbatçılarının keyfiyyətli elektrik enerji təchizatında bəzi çətinliklər yaradırdı. Yeni yarım stansiyanın istifadəyə verilməsi ilə bu məsələ artıq həllini tapıb. Yarımstansiyada 3 ədəd müasir transformator quraşdırılıb. Mövcud 2-ci Höfsan və 3-cü Ramana hava xətlərinin yarımstansiyaya giriş-çıxışı təmin edilib. Hazırda Binəqədi yarımstansiyasının yüklənməsini azaltmaq və etibarlılığını yüksəltmək məqsədi ilə bu yarımstansiyaya kabel xətlərinin çəkilişi davam edir.